Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə xaşın bişirilməsi qaydasını çəkib bölüşmək istəyirəm. Xaşın bişirilməsi üçün biz qabaq ayaqlardan istifadə edəcəyik. Təmizlənmiş ayaqlar, baxın bu şəkildə təmizlədikdən sonra 1-2 saat soyuq suda saxlanılır. Adətən xaşı axşam saatlarında bişirmək lazımdır ki, səhərə yaxın hazır olur. Bildiyimiz kimi xaşın bişirilməsinə zaman çox gedir. Bizə 2 ədəd baş soğan lazım olacaq. Duz istiot zövqə görə 2 ədəd dəfnə yarpağı və 10 ədəd alça turşusundan istifadə edəcəyik. Əti qazana yığdıqdan sonra biz üzərinə çıxana kimi su əlavə edəcəyik. Qazana suyu əlavə etdikdən sonra qaynamağa qoyuruq. Qaynara düşməmişdən əvvəl kəfləri təmizləyirik. Qaynara düşdükdən sonra soğanı bu şəkildə kəsirik, tam axıra qədər kəsmirik. Çünki səhər tezdən onu çıxartacaq qaynayandan sonra, pişdikdən sonra daha doğrusu. Dəfnə yarpaqlarını da əlavə edirik. Alça turşusunu əlavə etdikdən sonra zəif vamxodda hardasa 5-6 saat pişməyə qoyuruq. Yeməyimiz artıq hazırdır. Biz soğanları götürürük. Və üzərinə zövqə görə duz və qara istiot əlavə edirik. Onu da qeyd edim ki, mən üzərinə heç bir əlavə su artırmadım. Qazandakı su gördüyünüz kimi buxarlandı, qaynadıqca və bu şəkildə pişdi. Yeməyimiz hazırdır. Siz də pişirib afiyətlə yiyə bilərsiniz. Qış aylarında xaşın bişirilməsinin xüsusi əhəmiyyəti vardır. Xaş süfrəyə veriləndə sirke sarımsaq və badımcan sarımsaqla verilir. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olmağı unutmayın.